Quba polis əməkdaşları öz peşə bayramlarını Heydər Əliyevin xatirəsini yad etməklə qeyd ediblər. Abidə önündə təntənəli mərasimlə bağlı düzülən rayon polis şöbəsinin şəxsi heyətini rayon polis şöbəsinin rəisi Süleyman Nemətov və Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev salamlayıb. Rəsmi salamdan sonra ümummilli liderin xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Xatirəsini yad etmək məqsədi ilə bir dəqiqəlik sükut elan edilsin. Azərbaycan polisinin yaranmasının 100-cü il dönümü münasibəti ilə şəxsi heyəti təbrik edən rayon rəhbəri onlara rayonda əsasən qorunması istiqamətində gördükləri məsuliyyətli işdə uğurlar arzu edib. Daha sonra Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev, Quba rayon polis şöbəsinin rəisi Süleyman Nemətov və polis şöbəsinin əməkdaşları Heydər Əliyevin xatirəsinə ehtiram əlaməti olaraq abidə önünə gül dəstələri düzüblər. Qubada olduğu kimi Qusarda da Azərbaycan polisinin yaranmasının 150-yi münasibəti ilə keçirilən mərasim ilk əvvəl Heydər Əliyevin xatirəsini yad etməklə başlayıb. Abidə qarşısında təntənəli düzülüşdən və rəsmi raportdan sonra Qusar İcra Hakimiyyətinin başçısı Şair Alxasov, Qusar polis şöbəsinin rəisi polis polkovniki Zaur Bədəlov və digər polis şöbəsi əməkdaşları Heydər Əliyevin xatirəsini almaq üçün abidəsi önünə gül dəstələri düzüblər. Azərbaycan polisinin yaranmasının 100 illik yubili tədbiri ilə əlaqədar zülmüşdür. Məruzə etdik, xidmət sürəyət müavini babayıq. Salam polis! Azad! Azad! Abidə önünə gül dəstələri düzüldükdən sonra yubiley tədbiri rayonun mədəniyyət mərkəzində davam edib. Qusar rayon icra hakimiyyəti başçısının və Qusar polis şöbəsinin təşkilatçılığı ilə keçirilən rəsmi tədbirdə rayonun polis şöbəsinin əməkdaşları və ictimaiyyət nümayəndələri iştirak edib. Tədbir dövlət himnini səsləndirməklə açıq elan olunub. Daxili İşlər Nazirliyi əməkdaşlarını onların peşə bayramları münasibəti ilə təbrik edən Qusar rayon icra hakimiyyəti başçısı yubiley mərasimində çıxış etmək üçün ilk sözü rayon polis şöbəsinin rəisi Zaur Bədəlova verib. Polis polkovniki Zaur Bədəlov ümummilli lider Heydər Əliyevin 1998-ci ildə imzaladığı fərmanla iyulun 2-sinin Azərbaycan polisi günü elan edildiyini, vətəndaşlarımızın asayişinin, daxili təhlükəsizliyin və cəmiyyətin qanuni mənafelərinin keşiyində duran daxili işlər orqanlarının bu peşə bayramını da böyük ruh yüksəkliyi və xidmətdə əldə etdiyi uğurlarla qarşıladığını diqqətə çatdırıb. Qusar polis şöbəsi rəisinin çıxışından sonra söz uzun illər Daxili İşlər Nazirliyi əməkdaşı kimi fəaliyyət göstərən keçmiş polis əməkdaşlarına verilib. Onlar da öz çıxışlarında müstəqilliyimizin bərpa olunduğu illərdən bu günə kimi Azərbaycan polisinin göstərdikləri qəhrəmanlıqlardan söz açıblar. 1991-ci ildə Qarabağda şəhid olan Azərbaycanın milli qəhrəmanı Sərdar Səfərovun, müxtəlif illərdə xidmət zamanı həlak olan Xanlar Balamətovun, Fazil Balabəyovun, Qalib Quliyevin qısa, lakin şərəfli ömür yolunun gənc polislərə nümunə olduğu deyilib. Çıxışların sonunda xidmətdə fərqlənən polis şöbəsi əməkdaşları Qusar rayon icra hakimiyyəti başçısının xüsusi fərman və hədiyyələri ilə təltif olunublar. Bundan başqa Qusar rayon polis şöbəsinin rəisi Zaur Bədəlov şəhid polis Qalib Quliyevin ailə üzvləri ilə görüşüb. Yəni, qəhrəman olur. Mən onu şəxsən görmədim, tanımıram amma həqiqətən də qəhrəman olur. Allah rəhmət eləsin. Yubiley tədbiri Azərbaycanın milli qəhrəmanı Sərdar Səfərovun abidəsi önünə əkilil və gül dəstələri düzməklə sona çatıb.
məhəlləsini ziyarət edəyək. Burada da bir dur. Qusar rayon polis şöbəsinin rəisi Zaur Bədəlov bildirib ki, bugün onlar Azərbaycan polisinin yaranmasının 100-cü il dönümünü qeyd etməkdən böyük qürur duyurlar. Azərbaycan polisi 100 illiyini qeyd edir. Həqiqətən də biz bir polis olaraq çox sevindik. Bugünkü yəni dövrdə yaşadığımız üçün, bugünkü 100 illikdə biz də iştirak etdiyimiz üçün. Həqiqətən də Azərbaycan polisi çətin, keşməkeşli günlər yaşayıb. Lakin hal-hazırda ölkə başçısının sayəsində maddi texniki bazamız güclənib. Bütün vəsaitlərlə təmin olunub, hər bir şərait var polis kimi fəaliyyət göstərməyə. Ona görə də özünüz gördüyünüz kimi müstəqil Azərbaycan hal-hazırda stabil, sərbəst, yəni elə bir dövrdə yaşayırıq ki, həqiqətən də görürsünüz bu bütün Avropa oyunlarının, digər hansı ki ölkədə keçirilə bilməyən oyunların Azərbaycanda keçirilməsi elə bir təsadüfi deyil. Yəni bugün bu sabitliyə görə bizim bu dövlətdə bu tədbirlər keçirilə bilir. Mən bir daha bu fürsətdən istifadə edib bütün Azərbaycan polisini təbrik edirəm. Tədbirin sonunda Azərbaycan polisinin 100 illik yubileyi münasibəti ilə rayon polis şöbəsinin əməkdaşları xatirə şəkli çəkdiriblər.